Təsbih nədir? Fatimə xanımın təsbihi nə deməkdir? Təsbih sözünün mənası Allahı müqəddəs saymaq və onu səlbi, yəni mənfi sifətlərdən, hər cür zəiflik və ehtiyacdan mübərra və tənzih, yəni uzaq bilməkdir. Təsbihin ən yayılmış mənası Subhanallah zikrini deməkdir. Namazda da təsbihlər var. Məsələn, rükuda Subhana Rabbiyəl azimi və bihamdih, yəni böyük və əzəmətli Rəbbim pak və münezzəhdir və mən ona həmd deyirəm, nəzərdə tutulur. Yaxud səcdə deyilir Subhana Rabbiyəl ə'la və bihamdih, Rabbiyəl ala yuxa, Rabbiyəl ə'la və bihamdih. Yəni ən uca Rəbbim pak və münezzəhdir və mən ona həmd deyirəm. Təsbih deyərkən digər zikirlərin birlikdə deyilməsi də nəzərdə tutulur. Məsələn, təsbihat-ı ərbə var, 4 təsbih. Mən bu barədə ayrıca danışmışım. Namazın 3-cü, 4-cü rəkətlərində Subhanallahi vəlhamdülillahi və la ilahə illallahu vallahu əkbar deyilir. Bəs Fatimə xanımın təsbihi nədir? Əhl-i məktəbinin hədis mənbələrində qeyd edilib ki, həm də İmam Əlidən nəql olunub ki, bir gün Fatimə xanım atası Allah Rəsulunun sallallahu aleyhi və alihi və səlləm yanına gəlmişdi. Gündəlik işlərinin ağırlığını dilə gətirmişdi. Atasından mümkünsə ona bir köməkçi verməsini istəmişdi. Peyğəmbər isə ona bu təsbihi öyrətmiş və demişdi ki, bu təsbih hansısa bir köməkçidən daha üstündür. Xanım Fatimə bu təsbihdən məmnun qalmışdı. Bu təsbihi Peyğəmbər məhz Fatimə xanıma öyrətdiyi üçün adı da təsbihat-ı Zəhra qalıb. Adətdir ki, namaz qılan şəxslər namazı bitirdikdən sonra bu təsbihi etməyə çalışırlar. Lakin təsbihatın özünə məxsus şərtləri və hökmləri var. Gərək ardıcıllıq gözlənilsin. Zikirlərin də öz sayları var. 34 dəfə Allahu Ekber, 33 dəfə Elhamdülillah, 33 dəfə də Subhanallah deyilir. Təsbih zamanı bunu ürəkdən və mənəvi hal ilə etməyə çalışmaq lazımdır. Namazı bitirdikdən dərhal sonra əlavə iş görmədən zikri başlamaq gərəkdir. Zikirlər arasında uzun fasilə verilmir. Bitirdikdən sonra bir dəfə La ilahə illallah da deyilir. Əlbəttə bu ədəb-ərkan və şərtlər fərz və vacib deyil, lakin ədəb-ərkan qaydalıdır. Bu təsbihat üçün deyilən fəzilət və savablara toxunmuram. Özünüz tapa bilərsiniz. İndi kimsə sual verə bilər ki, niyə 34, niyə 33, niyə hamısı birlikdə 100, la ilahə illallahla birlikdə 101 edir? Mən bu barədə nə desəm də sadəcə ehtimal verə bilərəm. Necə ki, nə üçün sübh namazı 2, məğrib 3 rəkətli kimi suallara da sadəcə ehtimal ilə cavab vermək olar. Dəqiq hikmətini söyləmək mümkün deyil. Nəql olunub ki, Həzrət Fatimə Peyğəmbərdən bu təsbihi öyrəndikdən sonra yundan bir ip kimi bir şey düzəltdi və sayları qədər ona düyün vurdu. Əlində çevirirdi. Ühud döyüşündə əmisi Həmzə şəhid olduqdan sonra xanım Fatimə onun qəbrinə baş çəkirdi. Mən bu haqda ayrıca danışmışam. Fatimə xanım qəbrin torpağından təsbih düzəltdi və ondan istifadə etdi. Cəmaat da baxdı, belə etməyə başladılar. İmam Hüseyn şəhid olduqdan sonra cəmaat Kərbəla torpağından təsbih düzəldib zikr etməyə başladılar. Bu əməl həm də şəhidə qarşı hörmətin, dəyərin təzahürüdür. Dua və zikirləri təsbihlə saymaq və Vəhhabilər istisna olmaqla müsəlmanlar arasında adətdir. Təsbihdən istifadə etmək haqqında əhl-i sünnə və şiələrin hədis mənbələrində rəvayətlər mövcuddur.